Bir kullanılan bir kutuya. Aylarla çektiğim zahmet nihayet ki öz bəhrəsini verdi. Ve ben bugün necə lazım da eğlendim. Bilirsiniz niye? Çünkü benim səylərim nəticəsində nihayet ki Fərhad sigaret çekmeye başladı. 3 aylık planım sonda baş tuttu. Düz Mart ayının 23-də Fərhaddan, Fərhad bəy, niye sigaret çekmirsən? Sənin sigaret çekenlerden neyin əskiydi ki? Deyə soruşdum. Həmin vaxt Fərhad sözlerimi kabul etmedi. Öz-özünə, sigaret insanın ciğerlerini sıradan çıxarır. Sigaret insan sağlamlığı için təhlükəlidir. Ağlımı itirməmişəm ki sigaret çekim, deyə düşündü. Martın 25-də yenidən ona yaxınlaşdım. Ancaq bu dəfə yeni bir sözlə. Bu dəfə ona yaxşıca kələk gəldim. Dedim, demirəm ki sigaret çək. Bəli, bəli, bəli. Sigaret çox zərərlidir. Ağıllı insan sigaret çəkməz. Sadəcə bir qullam çəkib dadına bax. Bir gör necə bir şeydir. Sözlərimlə onu o qədər qıdıqladım ki, nəhayət birini yandırıb bir qullam çəkdi. Ah, bəh, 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 bəh. Hələ tüstüsünə öyrəşmədiyindən, dayanmadan öskürməyə başladı. Növbəti gün yenə yaxınlaşıb ona, sən cəmi bir qullam çəkmisən, indi də bir dənəsini axıra qədər çək. Bir dənə sigaret heç kimi xəstələndirməz, narahat olma, dedim. O bədbəxt də sözlərimə aldanıb bir dənəsini sona kimi çəkdi. Bəh! Bu dəfə daha öskürmədi. Yavaş yavaş günə bir sigaret çəkməyə vərdiş elədi. 2 həftədən sonra gündə çəkdiyi sigaretlərin sayı artdı. Bir ay sonra yanına gedəndə günə 10 dənə sigaret çəkdiyini gördüm. Vəsvəsə elədim ki, biraz da artıq çəksin. O da rahatlıqla aldandı. Bir gün xidmətçilərim xəbər gətirdilər ki, Fərhad günə bir qutu sigaret çəkir. Bəh, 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 bəh. Görürsünüz, necə də öz işimin ustasıyam. Siz insanlara necə də asanlıqla kələk gələ bilirəm. Sizi elə səssiz səmirsiz aldadıram ki, heç ruhunuz da incimir. Siz də bir qullam çəkib dadına baxın. Qorxmayın, qorxmayın. Çətin olanı birinci qullamdır. Xatirələrimi oxumaq üçün kitabı almağı, dinləmək üçünsə YouTube kanalımıza üzv olmağı unutmayın.